Bəzi səfirliklərin Ukraynanın qərbinə köçürülməsi böyük səhvdir. Bu onların qərarıdır. Amma qərbi Ukrayna anlayışı yoxdur. Bu Ukraynadır. Bu fikirləri Ukrayna prezidenti Vladimir Zelenski Almanya kansleri Olaf Scholz'la keçirdiyi mətbuat konferansı zamanı deyib. Zelenski bəzi xarici səfirliklərin köçürüldüyü Lviv şəhərinin sakinlərinin bunu normal qəbul etməyəcəyini bildirib. Qərb dövlətlərinin bu addımı çox qəribə görünür. Bu mənim fikrimdir. Amma onların seçimidir. Siz Ukraynanın Avropa Birliyinə üzv olmaq istəyini, onun sərhədlərinin təhlükəsizliyini, bizim ambisiyalarımızı yaxşı bilirsiniz. Bundan əlavə, bu ölkəmizin arzusudur. Şərqdə müharibə gedir və başa düşürük ki, biz NATO-ya üzv olmaq istəyirik. Bu, bizim təhlükəsizliyimizi, ərazi suverenliyimizi təmin edir. Bu, Ukrayna Konstitusiyasında təsbit olunub. Ukrayna prezidenti ailəsinin Kiyevdə qalacağını deyib. Zelenski ölkəni tərk edən deputatları da qısa zamanda geri dönməyə çağırıb. Rusiyanın Ukrayna sərhədində hərbi fəaliyyətinin anlaşılmaz olduğunu deyən Almanya kansleri Olaf Scholz belə bir hərbi yerləşdirmək üçün məntiqli səbəblərin olmadığını bildirib. Bu fəaliyyətlər eləcə də Rusiyanın təhlükəsizlik zəmanəti tələblərinə necə cavab verməsi məsələsi bugünkü danışıqlarımızın əsas mövzusu olub. Biz Rusiyanın hazırki gərginliyi azaltmaq üçün aydın addımlar atacağını gözləyirik. Biz Avropanın təhlükəsizlik məsələlərində Rusiya ilə ciddi dialoqa hazırıq. NATO və Amerika Birləşmiş Ştatları Rusiyaya təkliflər verdilər ki, biz onu dəstəkləyirik. İndi Rusiyadan reaksiya və cavab gözləyirik. Almanya kansleri Donbasa xüsusi statusun verilməsi ilə bağlı Zelenskinin söz verdiyini bildirib.